Zibil maşının vurduğu 84 yaşlı qadın dünyasını dəyişdi. 4 yaşlı uşaq da qəzaya qurban getdi. Gəncənin yol polisi pərdə və plyonkalara qarşı reydlərə başladı. Gömrükçülər nəzarətdən gizlədilən mallar aşkarladılar. Salam, hər vaxtınız xeyirli olsun. Hadisiyə Vüsalə Cəmalın təqdimatında baxırsınız. Anonsdan da gördüyünüz kimi bu saat olan ən isti xəbərlərlə qarşınızdayıq. İndi bir-bir diqqətinizə çatdıracağıq. Yol kabusu nə qocaya, nə gəncə, nə uşağa baxdı. Şəkidə 84 yaşlı qadını zibil maşını vurdu. 4 yaşlı uşaq da canını elə yolda tapşırdı. Ölkə yollarında daha hansı bədbəxt hadisələr yaşandı? Bax, bu barədə sujetimiz var. İzləyək. Zaqatalada 2 nəfərin ölümünə səbəb olan ağır yol qəzası baş verib. Hadisə Zaqatala Danaçı aşağı çardaqlar avtomobil yolunun Danaçı kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Aşağı çardaqlar kənd sakini 29 yaşlı Emil Kahayev Lada Priora markalı minik avtomobili ilə hərəkətdə olarkən idarə etməni itirib və maşın yoldan çıxaraq ağaca çırpılıb. Qəza zamanı sürücü Emil Kahayev aldığı müxtəlif dərəcəli ağır bədən xəsarətlərindən hadisə yerindəcə dünyasını dəyişib. Avtomobildə olan sərnişin sürücünün həmkəndlisi 21 yaşlı Amit Şabanov isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə Zaqatala Mərkəzi Rayon Xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Lakin onun da həyatını xilas etmək mümkün olmayıb. Gələn xəstələrdən biri yolda keçinmişdi, dünyasını dəyişmişdi. İkinci xəstəyə reanimasiya yerləşdirildi. Bütün müdaxilələrə baxmayaraq həmin xəstə də dünyasını dəyişdi. Şəkidə zibil daşıyan maşın 84 yaşlı qadını vuraraq öldürüb, hadisə şəhərin Yaqub Süleymanov küçəsində qeydə alınıb. Həmin küçədə 14 saylı evdə yaşayan Təyyarə Hüseynovanı zibil atarkən avtomobil vurub. Yaralı Şəki Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilib. Təyyarə Hüseynoviyə ilkin tibbi yardım göstərilib və öz istəyi ilə evinə aparılıb. Zərər çəkən bir neçə müddət sonra evində dünyasını dəyişib. Şəkidə daha bir qəzada az yaşlının avtomobil vurub, hadisə rayonun Vərəzət kəndində baş verib. Kənd sakini 4 yaşlı Mehrab Qasımov babası ilə gedərkən qəfildən yola çıxıb. Bu zaman baş zəhzid kənd sakini Asiman Qədirovun idarə etdiyi Vaz 2106 markalı avtomobil uşağı vurub. Az yaşlı xəstəxanaya çatdırılarkən yolda dünyasını dəyişib. Ölümlə nəticələnən daha bir qəza Balakəndə olub. Hadisə Yevlax Zaqatala Gürcüstanla dövlət sərhədi magistralının Balakənd rayonu Poşbinə kənd ərazisindən keçən hissəsində baş verib. Naxçıvan Muxtar Respublikası Şahbuz rayonunda doğulan, hazırda Balakənd rayonunda kirayədə yaşayan 33 yaşlı Ülvi Əliyev idarə etdiyi minik avtomobili ilə yol qəzası törədib. Ağır bədən xəsarətləri alan sürücü Balakənd Mərkəzi Rayon Xəstəxanasına aparılarkən yolda ölüb. Ülvi Əliyev Mazımçay Gömrük Keçid məntəqəsinin əməkdaşıdır. Tovuz rayonunda da yol qəzası baş verib. Aşağı Quşçu kəndində Fazil Rızayev Mercedes markalı avtomobillə piyada 61 yaşlı Rahilə Namazovanı vurub. Qadın xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Öysüzlü kəndində isə Vaz 2106 markalı avtomobillə Vaz 2115 markalı minik maşını toqquşub. Nəticədə Qazax rayon sakini Tofiq İbrahimov və Tovuz rayon sakini Ədalət İbrahimov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar xəstəxanaya yerləşdiriliblər. Faktlarla bağlı araşdırma aparılır. Davam eləyək. Gəncənin yol polisi qanunla qadağan edilmiş nəqliyyat vasitəsinin şüşələrinə görünüşü məhdudlaşdıran, şəffaflığı korlayan, pərdə, plyonkadan istifadə edən sürücülərə qarşı reydlərə başlayıb. Nəzarət tədbiri zaman avtomobillərin arxa yan şüşələrinə sənaye eləcə də kustar üsulu hazırlanan pərdə və jəlüzlər taxanlar məsuliyyətə cəlb olunublar. Onların nəqliyyat vasitələri isə cərimə meydançasına aparılıb. Bundan başqa Gəncə Şəhər Dövlət Yol Polisi Şöbəsi sürücülərə xəbərdarlıq edərək bildirir ki, səkilərdə, yol ayrıcılarında, piyada keçidlərində, ictimai nəqliyyatın dayanacaqlarında maşın saxlayanlar cərimələnəcəklər. Noyabr ayının 15-də nəqliyyat vasitələrinin arxa yan şüşələrinə sənaye üsulu ilə hazırlanmış jaluzlərdən istifadə olunması müddəti bitmişdir. Sürücülərin nəzərinə çatdırırıq ki, Respublika ərazisində o cümlədən Gəncə şəhərində bu sahədə mütəmadi reydlər keçiləcəkdir. Nəqliyyat vasitəsinin arxa yan şüşələrinə pərdə və plyonka quraşdırılmasına görə Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 342-2-4-cü maddəsi ilə 150 manat cərimə nəzərdə tutulmuşdur. Təbii ki, qanun keşikçiləri nəzarət edirlər, reydlər, yoxlamalar keçirilir, amma sürücülərin də elə piyadaların da bir daxili məsuliyyəti vacibdir. Yəni, daxili məsuliyyət qanunlara, vicdanımıza, o təhlükəsizliyə hörmət, riayət vacibdir. Davam eləyək.
Şimal Ərazi Baş Gömrük İdarəsinin Samur Gömrük Postunun gömrük nəzarəti xəttinə daxil olan Azərbaycan vətəndaşının idarə etdiyi Kia Rio markalı nəqliyyat vasitəsi saxlanılıb və ona gömrük baxışı keçirilib. Sorğu-sual zamanı vətəndaş üzərində idarə etdiyi nəqliyyat vasitəsində gömrük nəzarətindən gizlətdiyi hər hansı bir predmetin olmadığını bildirib. Lakin yoxlama nəticəsində avtomobilin yük yerindəki qara rəngli polietilen paketlərdən 4 ədəd plastik qabda ümumi çəkisi 2120 qram olan qara rəngli dənəvari balıq kürüsü, 2200 ədəd müxtəlif markalı siqaret, 2 ədəd Samsung Galaxy markalı mobil telefon aşkar olunub, araşdırma aparılır. Noyabrın 20-sindən 21-inə dək daxili işlər orqanlarında qeydə alınan cinayət və hadisələr haqqında statistik məlumat açıqlanıb. Daxili işlər orqanları tərəfindən ötən gün ərzində 118 cinayət faktı qeydə alınıb, onların da 18-i isti izlərlə açılıb. Əvvəlki dövrlərdən bağlı qalan 29 cinayətin açılması təmin olunub. Axtarışda olduğuna görə ümumilikdə 34 nəfər, o cümlədən borclu şəxs qismində axtarışda olan 14 nəfər isə saxlanılaraq aidiyyatı üzrə təhvil verilib. Respublikanın avtomobil yollarında 12 yol qəzası baş verib ki, nəticədə 7 nəfər həyatından olub, 12 nəfər isə sağlamlığını itirib. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 9 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 29 nəfər isə saxlanılıb və ədalətə təslim edilib. Belə, hadisənin bu dəfəki buraxılışında da çatdıracaqlarımız bunlardan ibarət edir. Əgər siz də hər hansı bir olayın şahidinə çevrilsəniz, bizim 052-101-93-93 nömrəli qaynar xəttimizlə əlaqə saxlaya bilərsiniz. İşıqlandıraq, təfərrüatları ilə diqqətinizə çatdıraq, çalışın ilə hadisənin tamaşaçısı olasınız, iştirakçısı deyil. Allaha əmanət olun, yenidən görüşməyəm, dilə deyirəm, sağ olun, salamat qalın.